Biz Yusenin yanında dayanan və Rusiya tipli olmamalıyıq. Biz böyük 44 günlük savaşdan sonra böyük imkanlar əldə etmiş dövlətik. Həm daxili resurslarımız nöqteyi-nəzərindən, həm də xarici. İndi bizim əsas vəzifəmiz Ermənistanı sülhə məcbur etməkdir. Ermənistanla sülh müqaviləsi bağlamaqdır. Ermənistanın məsələ ətrafında əyləştirmək ixtiyarı Azərbaycanın ərazi bütövlüyünü tanıtmaxdır. Gələcəkdə iddia ilə çıxış etməyəcəyini müqavilədə yazmaqdır. Dünya dövlətlərini Ermənistan bunu imzalamayacağı təqdirdə onun üzərinə yönləndirməkdir. Bizim vəzifəmiz indi Laçın keçid məntəqəsində bizim sərhəd və gömrük orqanlarının dayanmasını təşkil etməkdir. Bizim vəziyyətimiz indi Kəlbəcər və Ermənistan arasında elə bir səhəd müəyyənləşdirməkdi ki, heç bir halda təxribat və diversiya qrupları iştahlanıb oradan bizim ərazimizə keçməsin. Bizim ən böyük işimiz ərazini minalardan təmizləyib, 30 ildir torpağına həsrət qalan qaçqınların geri qayıdışını təşkil etməkdi. Bizim əsas vəzifəmiz indi psixoloji üstünlüklərimizi, hərbi üstünlüklərimizi bir də psixoloji üstünlüklərə çevirməkdi. Orda insanlar artıq görməlidir Qırmızı Bazarın yanında olan erməni əsilli Azərbaycan vətəndaşları görməlidir ki, Azərbaycan əsilli Azərbaycan vətəndaşları ilə onların yaşayışında nə qədər fərq var və necə qorxmadan psixoloji cəhtdən üstün vəziyyətdə yaşayırlar. Ya Azərbaycan vətəndaşlığını qəbul etməlidilər, ya köçüb getməlidilər. Açıq bilmək istəyirsiniz ki, ə e, çox açıq səsləndirəm bunu. Mən bir xəqa ekspertlərlə də e, bu məsələ ilə e, bizə suallar ünvanlayanda da mövqeyimi açıqladım. Ermənistan-Azərbaycan konflikti elə bir həddə gəlib çatıb ki, Erməni və Azərbaycanın birgə yaşamaq prospektivi sıfıra yaxınlaşır. Bəlkə sıfırdan da aşağı. Bizim birgə yaşamaq prospektivlərimiz çox az. Ermənistan adlı bir dövlət var, ermənlərin bir dövləti var. Azərbaycanların da Azərbaycan adlı bir dövləti var. Necə ki 1988-ci ildə Ermənistanda yaşayan yüz minlərlə nə soydaşımız. Bu konfliktin nəticəsində öz ata-baba yurdundan qovuldu. Ki bu birinci dəfə değildi. 48-53-cü illərdə qovulmuşdu, 18-ci il konfliktində də qovulmuşdu. Esir bütün esir dövrlərində də köçürülmüşdü və bizim ərazilər də verilmişdi. Lakin buna baxmayaraq bizim ərazimizdə Erməni dövlət formalaşdırdı və oradan azərbaycanlılar köçürüldü. İndi münaqişənin əslində o mərhələsinə yaxınlaşıırıq. Azərbaycanda yaşayan ermənilər İrəvana, Ermənistana getsinlər. Və iki dövlət, iki xalqın, iki dövlətin sülh, barış, əmranamanlıq içərisində yaşaması üçün yeni dövər başlasın. Əksərində konflikt artan azalan xətt üzrə bu və ya digər dövrlərdə kimin imkanı olacaqsa o dövrdə genişlənəcək. Prospektiv buna doğru getməlidir. Ermənistan tərəfində inkişaf ailəsinin dinç, əmin-amanlıq, yaxın qonşuluq münasibətləri çərçivəsində yaşamasını arzuluyursa, transmillli layihələrin Ermənistandan keçməsini istəyirsə, arzuluyursa ki, biz Gələcəkdə Cənubi Qafqaz xalqları Avropa Birliyinə oxşar bir model çərçivəsində yaşaya bilərik. Sərhədsiz yaşaya biləyik, imkanlarımızı birgə e, götür-qoy eləyək, bir-birimizlə paylaşa biləyik, bölüşə biləyik. Bu variant üzərində düşünməlidir. İndi daha kimisə kimdən-sə torpaq qoparmaq kimi bir iddia və yaxud Azərbaycan arasında e, ermənilərə əlahiddə bir statusun verilməsi kimi ə, absurd şeylərin arxasınca düşmək dövri bitdi. Bəlkə 44 günlük savaşa qədər bütün bunlar tartışıla bilərdi, bütün bunlar danışla bilərdi. Amma bu gün artıq gecdir. Konflikt xarakterinə və xüsiyyətinə, düşmənçilik halına, itkilərə, insanların münasibətinə görə çox ağır bir mərhələdədir. Burada dins yanaşı yaşamaq çox çətindir. Bir yaşayışın imkanlarını götürqo etmək, hətta dartışmaq belə bəzən e, insanları qorxudur. Bəzən siyasətçilər belə hətta ən praqmatik, 51 al düşüncəli insanlar belə bunu hətta pasivist olmuş məyəddi etibarı insanlar belə bunu dillərinə gətirmək istəmirlər, çünki konflikt o mərhələdədir. Buna görə də bizim indi o mərhələdə əslində Ermənistan dərhal canubu Qafqazda bu tövrüklükdə sülhün, barışın, əminamanlığın rəhni üçün bu addım atmalıdır. Əslində Ermənistan bunun üçün də imkanlar var, bilirsiniz. 30-40 min Ermənəndən ötrü. Bütün ritmi, həyat ritmini, sülh, barış ritmini, yaxın qonşuluq, yanaşı yaşama, dinc yanaşı yaşama prinsiplərini pozmağa yönəlik xətt yürütmək olmaz. Azərbaycandan kiçik rayonlardan, bəlkə Ermənistanın özünün ən kiçik rayonlarından biri qədər əslində həmin ərazidə Erməni qalır amma on minlərlə yaşayış evləri var Ermənistanın kəndlərindəki elə dağın obrizündəki onlar boşdur və faktiki olaraq erməni insanının resursları həmin kiçicik Ermənistan ərazisində bir dövlətin kəssə təsərrüfat sektorunu və ya xoşda şəhər təsərrüfatını idarə etməyə yetərli insan resursu yoxdur Biz izləyirik xarici mətbuatdan da kifayət qədər məlumatlar alırıq. Köçmüş azərbaycanlıların əksəriyyəti nevləri hələ bu gündə boşdur. 30 ildən zəngilə, boşaldılmış, işğal olunmuş Şuşa, işğal olunmuş Laçın, işğal olunmuş Kəlbəcər dönənə qədər qüvətli Zəngilan, Mənfüzuli, Ağdam, Cəbrayılı qeyd eləmirəm. Bu rayonlarda üst üstə ortalama 3000 ailə yaşamırdı. Bu qədər rayonlar resurs yoxdur. Bəli, resurs yoxdusa Ermənistan bununla bağlı düşünməlidir. Əgər bütövlükdə Cənubi Qafqazın ritmi bununla pozulursa, münasibətlər sistemi pozulursa, Ermənistan hər il büdcəsindən korrupsiyaya, rüşvətə yol açan, silahlanmaya, militarizmə yol açan, ordu, əlavə ordu qüvvələri saxlamağa və əlavə gərginlik yaratmağa Amma daxili faktorlar, hakimiyyət faktorları, demokratiyaya keçidə əngəlləyən faktorlardan biri olaraq bilirsiniz, görə təkcə istefalar və hərbi çevriliklər və yaxud da ə, güllələnmələr fonunda demokratiya Ermənistanda da, Azərbaycanında nə qədər ziyan vurulub bu hadisələrin fonunda. Ermənistan ayət bunları düşünməlidir. Buna görə də ensə bilirəm ki, dinc yanaşı yaşama perspektivlərindən və s.dən yanaş Biz fərqdir. Şey, Ermənistanın problemi budur. Bizim problem də ayrıdır. Biz də düşünülməli ki. Biz indiki mərhələdə hətta Rusiya bizi provokasiya etsə ki Rusiya indi özünün yanında bir koalisya qurmaq istəyir. Rusiya buna nail ola bilmədi. Rusiyanın ən böyük məğlubiyyəti Ukrayna savaşında. Ən böyük məğlubiyyəti o oldu ki Rusiya özünün yanında koalisya qura bilmədi. Belarusiya onu cəlb edə bilmədi. Faktiki bir, şəkildə bəli. Bəli, bir gün əvvəl Azərbaycanla zoraqı bir müqavilə imzaladı müttəfiqliy müqaviləsi. Azərbaycan orada iştirak etmədi. Gürcüstan olmadı, Moldova olmadı, Orta Asiya cümhuriyyətləri olmadı. Həm Ukraynanın yanında oldu, həm xalqlar, həm də dövlətlər. Faktiki olaraq Rusiya təklandı. Ay, indi Rusiya çalışır ki, bu tipli məsələlərdə yanına toplayacağı dövlətlər olsun provokasiya yaratsın. Bu variantlardan biri idi. İndi İstanbul görüşündə qismən nələrə sənayə olunubsa, Dağlıq Qarabağda indi Azərbaycanın qarşı daha sərt addımların atılması gözlənilə bilər. Rusiya tərəfindən